Hər vaxtınız xeyir. Bugün link shortener nədir? Yəni link qısaldıcı nədir? Onu izah etmək istəyirəm. Çox uzatmadan bunu bir video üzərində göstərəcəm. Məsəl üçün, mən kiməsə link atıram və yaxud da Facebook, Instagram, digər hesablarımda link paylaşımı etmək istəyirəm. Amma belə bir məsələ var ki, məsəl üçün görürsünüz, bu videoda link bu formada uzundur. Hətta mən hesabımdan daxil olmuşam deyə, yəni ad belə düşüb axırda kanalın. Və bunu kopyalayıram, Ctrl-C. Gedirəm, indi mən Word açmışam, bu yenə də qeyd etdiyim kimi siz harda link paylaşımı edirsinizsə bunu ora yapışdıracaqsınız da. Mən burada göstərmək üçün edirəm. Yapışdıram və link bu formada gəlir. Və bir şey deyim, artıq bu formada paylaşımlar biraz köhnədir. Ona görə də bunu qısa bir formada qeyd etmək lazımdır. Bəs mən bu linki necə qısaldım? Bunun üçün Google-a daxil olaraq link shortener yazırsınız və burada görürsünüz ikinci seçim. Bunu link olaraq videonun açıqlama bölməsində qeyd edəcəm. Oradan rahatlıqla daxil ola bilərsiniz. Yəni, ən rahat istifadə etdiyim bu saytdır deyə bunu qeyd edirəm. Sözsüz ki, saytlar çoxdur. Və həmin linki bu hissəyə yapışdırırsınız. Yapışdırandan sonra shorten sözünü seçirsiniz və artıq burada sizin linkinizin qısa forması göstərilir. Sadəcə kopya edərək, üzərindən də kopyalaya bilərsiniz. Burada hazırda punkt verir. Kopya edərək, gəlirəm aşağı, bir də yapışdırıram, görürsünüz. Yəni, bu linkin qısa formada qeyd olunmasıdır. Yəni, bu formada istifadə etməyiniz həm işiniz baxımından, həm sizin artıq bilgi baxımınızdan daha xoşa gəlimlidir. Sualınız varsa, komment bölməsinə və yaxud da Instagram direktimizə yazaraq cavab ala bilərsiniz.